Aşağıdakı mülahizələrdən hansılar doğrudur? FTDR şəbəkəsi ulduz topologiyasına aiddir. Bu fikir doğru deyil, çünki bu şəbəkə ulduz yox, halqa topologiyasına aiddir. OSI modelinin ən aşağı səviyyəsi fiziki səviyyədir. Bəli, bu fikir doğrudur. OSI modelinin şəbəkə səviyyəsi iki qarşılıqlı əlaqədə olan sistemlər arasında informasiyanın etibarlı ötürülməsini təmin edir. Bu fikir doğru deyil. Bu OSI modelinin nəqliyyat səviyyəsinə aiddir. Konnektorlar kompüterlərin şəbəkə adapterlarını nazik kabelə birləşdirmək üçün istifadə olunur. Bu fikir doğrudur. Marşrutlaşdırıcı OSI modelinin nəqliyyat səviyyəsində işləyir. Bu doğru deyil. Marşrutlayıcı OSI modelinin şəbəkə səviyyəsindədir və 100 VG NLAN şəbəkəsi halqa topologiyasına aiddir. Bu fikir doğru deyil. Bu şəbəkə ulduz topologiyasına aiddir. Doğru olan fikirləri seçməliyik. Doğru cavab 2 ilə 4-dür.